Bakıda güclü külək yolda hərəkət edən yük avtomobilini aşırıb. Bu barədə hadisə şahidləri məlumat veriblər. Bildirilib ki, hadisə Səbail rayon ərazisində qeyd alınıb. Qeyd edək ki, Fövqəladə Hallar Nazirliyi güclü küləklə bağlı xəbərdarlıq edib. Təhlükələrdən qorunmaq üçün diqqətli davranaraq, yüngül konstruksiyalı və müvəqqəti tikillərdən, bina və reklam lövhələrindən uzaq durmaq, elektrik dirəyi və naqillərinin, hündür ağacların altında dayanmamaq tövsiyə olunur. Həmçinin, güclü külək zamanı baş verən yanğınların söndürülməsi mürəkkəbləşdiyindən yanğın təhlükəsizliyi qaydalarına ciddi riayət edilməlidir.